Və dostlar, əsas da orada mən Qüdrət Həsənquliyev, deputat Qüdrət Həsənquliyevin açıqlaması mənim diqqətimi cəlb etdi. Konferans iştirakçılarına səsləndi ki, həm də dinarlara səsləndi. Dedi ki, Azərbaycanda son vaxtlar və o həqiqətən də təsdiq edirəm, düz deyir. Qüdrət Həsənquliyev bütün çıxışlarında mən həmişə deyirəm, yəni fakt danışır. Həmişə də mən onu təsdiq etmişəm. Və bu gün də təsdiq edirəm. Azərbaycan xalqının dəyərlərinə, əxlaqına, göz bəbəyimiz kimi qurduğumuz dəyərlərimizə bir baskı var. Ailə institutlarına baskı var. Və o baskıdan danışdı Qüdrət Həsənquliyev. Bütün din xadimlərin, Azərbaycan ictimaiyyətin bu sahədə, bu mövzuda birgə olmağa çağırdı. Mental dəyərlərimizə, xüsusən də dövlətçiliklə bağlı, ailə ilə bağlı, ailə əxlaqı ilə bağlı, milli dəyərlərlə bağlı bizə yönəli olan, bizim üzərimizə planlaşdırılan o hücumlara qarşı hər kəsi səfərbər olmağa çağırdı deputat Qüdrət Həsənquliyev. Və əziz tamaşaçılar, dünənki o tədbirdə düzdür, başqa deputatlar da danışdı, Fazil Mustafa da yaxşı danışdı, sonra deputat Ceyhun Məmmədov da normal danışdı, Zahid Oruz da çox gözəl çıxış elədi, sonra deputat Anar müəllim də danışdı, İbrahim müəllim də danışdı, vice speaker deputatlardan, Hikmət Babaoğlu da yaxşı danışdı, hamısı yaxşı danışdı və hətta mən sizə diqqət sizə bir nə isə çatdırmaq istəyirəm, qoy adımdan çıxmasın. Orada dağ yəhudilərinin nümayəndəsi vardı, indi onu sizin diqqət sizə çatdırmaq istəyirəm. Bir gözəl çıxış elədi Azərbaycan haqqında, Ulu Öndər haqqında, dövlətçiliyimiz haqqında elə gözəl ifadələr işlətdi, şeirlə dedi. Mən adım deyim sizə, indi bu saat adım çatdıracam. Azərbaycan Dağ Yəhudilər İcmasının sədri Milih Yevdayev. İlahi, o şeirlərlə Azərbaycanı elə gözəl vəsf elədi. Və dedi ki, min illərdir biz Yəhudilər buranı özümüzə ana vətən hesab edirik. İsrail necə doğma bizə doğmadı, burada bizə doğmadı. Şeirlə o qədər gözəl, ədəbiyyatı da mükəmməl bilən şəxs kimi mənə o təsiri bağışladı. Və dostlar, hətta şeyx özü moderator, şeyx özü idi. Məsələn, orada baxdım, Vladimir Fekete vardı, adını dedim, apostol. Ondan sonra Azərbaycan Katolik Kilsəsi, ondan sonra başqaları da vardı. Sonra Udil nümayəndəsi vardı. Bilirsiniz, dostlar, çox adam vardı. Yadımda saxlaya bilmədim, amma onlardan o görüm, o çəkilişi ala bilsəm, mənə çox belə deyək də zövq verdi o tədbir. Niyə zövq verdi? Başqa dövlətlərə bu multikultural dəyərlər baxımından, Azərbaycanda dini ayrı seçkiliyin olmadığı baxımından, heç kimi dini təriqətinə görə belə deyək də təqib olunmamasından ötürü valla Azərbaycan dövləti bütün dünyaya nümunədir, bütün dünyaya. Çox adam orada çıxış elədi, amma ən yaxşı bilir siz necədir dostlar, o videoları mən təqdim edəyərəm, çıxışları sizin diqqətə çatdıraram, ondan sonra təhlil edəyərəm. Doğrusu mənə uzaqdan belə də fikirləşirdim ki, bunlar din xadimləridir, amma əslində din xadimlərinin böyük bir funksiyası olmalıdır. İndi düzdür, son vaxtlar dövlət səviyyəsində yox. Xaricdən gələn bir axın var ki, Azərbaycanda bir dini qarşıdurma yaradılsın, bir inanclı şəxslərə qarşı bir təbliğat var. Sosial şəbəkələr üzərindən, bəzi tanınmış simalar tərəfindən. İndi düzdür, orada şeyxin mavini
Şeyhin müavini var. Onu bir açıklama verdi. Düzdür, bəzən saytlarda, mətbuatda gedən qıminin əleyhinə deyil. Dini ayrı seçkilik salmaq istəyən bəzi nüfuzlu şəxslərin, hətta mən güman etdim ki, orada Hacı Salmanın çıxışını deyirəm. Mən güman edirəm ki, hətta orada iştirak edən bəzi deputatlar vardı ki, Hacı Salman onlara həm söz attı, həm at səhmədi, amma birbaşa da olmasa dolayısı yolla dedi ki, sizin fikriniz, məqsədiniz bəllidir. Düzdür, orada mövzu milli dəyərlər mövzuydu. Əlbəttə, din xadimlərinin ən böyük vəzifəsi elə o milli dəyərləri qorumaq. Çünki məclislərdə olurlar, yas məclislərində daha çox insanlarla ünsiyyətdədirlər. Və bu günləri deyərdim ki, milli dəyərlərin qorunmasında ən böyük funksiyanı daşıyan elə o dindarlardır. Düzdür, orada Hacı Salman 44 günlük savaşda vətən müharibəsində din xadimlərinin rolundan da danışdı. Bəli, mən onu təsdiq edirəm dostlar, onların xidmətləri böyük olub, amma mətbuatda yazılmayıb. Onların 4 imamı şəhid olubdu, 4 axundu şəhid olubdu. Həm silahla döyüşüblər, həm Allah rəhmət eləsin, şəhidlərimizin kəfənlərinin hazırlanmasında 24 saat onlar da yuxusuz qalıblar, yatmayıblar. İndi bizə bu azadlığı, bu qələbəni nəsib edən şəhidlərimizin üzərində bizim haqqımız yoxdur. Onların haqqı bizim üzərimizdədir. Amma yəni onlar döyüşüb, vuruşub, şəhid olublar. Ən azından bizlərin də ən azından əlimizdən o gəlməlidir ki, lazım olarsa onları anmaqdan ötürü, onların adlarını əbədiləşdirməkdən ötürü, ailələri ilə, qohumları ilə, yaxınları ilə, bunların problemini həll eləməkdən ötürü lazım olarsa aylarla biz də az qalarıq, susuz qalarıq, yuxusuz qalarıq ki, tək ki onların problemləri həll olunsun, şəhid ruhları inciməsin. Yəni bu mövzuda da onların xidmətləri böyükdür. Amma əziz dostlar, mən nə vaxtsa o mövzuya qayıdacağam, çünki mən həmişə şeyxin tədbirlərində birinci Quran ayələri oxunurdu, ondan sonra himn gəlirdi, şəhidlər anılırdı. Amma bu dəfə elə dövlət himni, əlbəttə bu dövlət himninə verilən dəyərdir. Azərbaycanın dövlət himni o deməkdir ki, o himn yoxsa dövlət yoxdur. Əgər o himn yoxdursa, qımı yoxdur. Əgər qımı yoxdursa, Qafqaz Müsəlmanları İdarəsi, o zaman Quran da oxunulmaz, ayə də oxunulmaz, şəhidlərin də adı çəkilib alınmaz. Yəni görün, mən yenə deyirəm, bu mövzuya bir də toxunacam, bir də gələcəm. Lazım olarsa elə Şeyx Həzrətlərinin özündən də bir açıqlama göstərir ki, bu Şeyxülislam Allahşükür Paşazadə tərəfindən mən düşünürəm ki, yenilikdi. İlk dəfə Azərbaycan dövlətinin himni səsləndirildi. Qafqaz Müsəlmanları Ruhani İdarəsinin dünənki tədbirində Ulu Öndər və Milli Mənəvi Dəyərlərimiz mövzusunda olan konfransda. Baxın dostlar, bu dəyərdir. Yəqin ki, hər halda buna bütün dünya baxır və Şeyxülislam Allahşükür Paşazadə dünən digər başqa dövlətlərin Azərbaycanda fəaliyyət göstərən din xadimlərinin gözü qarşısında sübut etdi ki, Azərbaycan xalqı üçün, Azərbaycan dövləti üçün və Qafqazın şeyxi Şeyxülislam Allahşükür Paşazadə üçün Azərbaycan dövlətinin himni birinci yerdədir. Yəni, birinci Azərbaycan dövlətin himnidir. Bilmirəm, mən izah edə bildim mi, əziz dostlar, dəyərli tamaşaçılar? İzah edə bilmədimsə, sonra bu mövzuya yenə də mən qayıdacam. Allah Azərbaycanımı qorusun, Azərbaycanımızı Allah Taala o qədər güc, qüdrət, qüvvət, vətəndaş, məmur münasibətlərində səmmiyyət, vətəndaş rifahının yaxşılaşmasında müsbət addımlar Azərbaycan və Azərbaycanlara qismət etsin ki, biz
daha da güclənək, daha da əhatə dairəmiz genişlənsin. Azərbaycanımız Allah Taala qorusun. Əziz dostlar, dostlar, çox xahiş edirəm, yazın, bəyənin, paylaşın. Nə suallarınız da olsa, suallarınızı mən cavablandıracağım.